Уважаемый Ильхам Гейдарович, уважаемые друзья, коллеги, мы очень рады всех вас приветствовать в Москве, как и договаривались во время моего визита в Баку. Сегодня мы с президентом говорили, что называется, tek pete görüşü geçirdik ve dünen de hem dünen akşam da resmi şekilde de biraz müzakiremiz oldu ve farklı mevzulara tokunduk. Bunların sırasında aynı zamanda bizim münasebetlerimizin statüsüne ait olan müzakirelerimiz olup diyebilirim ki münasebetlerimiz müsbet inkişaf edir ve hele Azerbaycan'a resmi sefer zamanı da bunu da qeyd etdik. 1 milyardan çox ticari dövriyyəmiz vardır və bizim birbaşa Azərbaycana sərmayələrimiz də 4 milyardan yüksəkdir. Çox maraqlı, fərqli layihələrimiz var, həm energetik, həm də infrastruktur layihələrində vurğulaya bilərik. Bunlar hamısı perspektivli layihələrdir, real, canlı layihələrdir. Həm iki tərəfli, həm də çox tərəfli əsaslarda çalışırıq və biz gedən sevinirik ki, MDB dövlət başçılarının görüşləri səviyyəsində bugün də gündəlik məlumatların paylaşılması baxımından fikrin mübadiləsi apara bilirik və müəyyən korrektivlər, müəyyən dəyişikliklər də edə bilərik. Bir də sizi burada salamlaqdan məmnunuq.